Joseph Biden hakimiyyətə gələr-gəlməz Trump'ın bəzi qərarlarını ləğv edib. Birləşmiş Ştatlar lideri ölkəsinin Ümumdünya Səhiyyə Təşkilatına və Paris İqlim Sazişinə qayıtmasını təmin edib. Eyni zamanda Meksika ilə sərhəddə divarın inşasını dayandırıb və sərhəddəki fövqəladə vəziyyəti aradan qaldırıb. Bu da müxtəlif idarələrin büdcələrindən Ağ Evə vəsait yönətməyə imkan verib. Yeni prezidentin ən diqqət çəkən fərmanı isə bir sıra müsəlman ölkələrinin sakinlərinin Birləşmiş Ştatlara girişinə qoyulan məhdudiyyətləri ləğv etməsi ilə bağlıdır. Qeyd edək ki, bu Birləşmiş Ştatlarda yaşayan 11 milyon miqrantı əhatə edir. Siyasi şərhçilər gələcəkdə də Biden'ın analoji addım ataraq bəzi müsəlman ölkələrinin vətəndaşlarının ölkəyə girişini məhdudlaşdıracağını düşünürlər. Digərlə baxsa Trump'ın qadağa tətbiq edildiği 7 ölkənin əksəriyyəti Yemen, Somali, Sudan kimi daxili müharibə gedən, vətəndaş müharibəsi gedən, əhalinin kütləvi şəkildə immiqrasiya etdiyi, terrorist təşkilatdan at oynatdığı ölkələr idi. Bu ölkələrə qarşı qadağa Orman dövründə də fərqli aylarda, fərqli müddətlər yenə olmuşdu. Böyük ehtimal yaxın aylarda, yaxın müddətdə biz yenə bəzi ölkələrə qarşı xüsusi səyahət qadağasının olacağını görəcəyik. Və mən sırf bu məsələni müsəlman ölkələri ilə bağlı həmin viza qadağasına xüsusi nəsə əhəmiyyət kəsb elə bilməyini düşünmürəm. Mənim üçün Trump'ın ən böyük uğuru müsəlman ölkələrinə qarşı onun hakimiyyəti olduğu dövrdə yeni bir müharibənin başlanmaması oldu. Hətta Trump bunu tam əksini etdi. Ona qədər elə bir Amerika Birləşmiş Ştatları rəhbəri olmamışdı ki, onun dövründə yeni bir münaqişə ocağı yaranmasın və ya alovlanmasın. Trump'ın dönemində isə əslində daha da Amerika orduları regionunu tərk elədilər. Düşünürəm ki, biz yeni prezident Biden'in ən böyük uğuru İslam ölkələrinə qarşı ən böyük yaxşılıq elə yeni müharibə münaqişə ocağının başlanması olardı. Biden Trump'dan fərqli olaraq İranla nüvə anlaşmasına yenidən qayıtmaq istəyir. Bu baş verərsə bölgədə gərginlik və müharibə ehtimalı azalacaq. Hazırda İran uranın zənginləşdirilməsini 4%-dən 20%-ə qədər artırmağı hədəfləyir. Parlament bu barədə qərar da verib. Rəsmi Tehran bunu onunla əsaslandırır ki, Birləşmiş Ştatlar və Avropa ölkələri imzalanan 5+1 anlaşmasına əməl etmir. Anlaşmaya əsasən İran uranın zənginləşdirilməsini dayandıracaq. Təqdirdə İslam ölkəsinə qarşı sanksiyalar aradan götürülməli idi. O artıq İranla yenidən razılığa gələ bilər ki, İran nüvə proqramını dayandırır, uran zənginləşdirmə dayandırır və əvəzinə İrana iqtisadi və maliyyə sanksiyaları aradan götürülür. İran SWIFT sistemə qayıdır, hal-hazırda İran heç bir beynəlxalq ödəniş eləyə bilmir, beynəlxalq bank sistemi də yoxdur. Və bu halda əslində bölgədə müharibə əvəzində daha böyük əməkdaşlıq şansı yaranır. Çünki İranın son 30 ildir, 40 ildir İranda normal investisiya qoyulmayıb, normal maliyyə axını olmayıb. Yəni İranın həm özünün bəlkə də yarım trilyona qədər xaricdən alacağı məhsullar var, dövlət ehtiyacları var, öz şəxsimizin ehtiyacları var və bir o qədər də ən azı İrana investisiya qoyulacaq və Avropa şirkətləri İrana investisiya qoymağa çox maraqlıdırlar. Bu məsələdə Azərbaycan olaraq biz də faydalana bilərik ki, çünki biz burada bir hub rolunu oynaya bilərik. Biz 30 ildir bu şirkətlərlə işləyirik və onlar Azərbaycanda ofislərini açıb, buradan İrana həm investisiya, həm satış həyata keçirə bilərlər və bu məsələdə biz öz təcrübəmizi İranla bölüşə bilərik. Qarşılıqlı hər iki ölkənin iqtisadi və maliyyə olaraq faydasına olan bir format tapa bilərik deyə düşünürəm. Erməni lobbisi ilə sıx münasibətləri olan bir siyasətçi kimi tanınan Bidenin Amerikanın milli və təhlükəsizlik maraqlarına görə Cənubi Qafqazın əsas dövləti olan Azərbaycanla əməkdaşlığa xüsusi önəm verəcəyi proqnozlaşdırılır. Amerika Birləşmiş Ştatlarının bizdə ənənəvi olaraq strateji maraqları Cənubi Qafqaz boru xətti vasitəsilə Avropanın enerji təhlükəsizliyinin təmin olunması və bundan başqa Amerika Birləşmiş Ştatlarının Mərkəzi Asiyaya və Afqanistana daşıyacaq yüklərinin təhlükəsizliyi və NATO-nun sülhməmi misiyalarının iştirak olubdur. Bunlar ilk Amerika Birləşmiş Ştatları maraqlarından birinci dərəcəli dövlət maraqlarıdır və sadəcə bundan sonra Amerika insan haqları, demokratiya və digər məsələlərə münasibət bildirir. Siyasi şərhçilər növbəti 4 ildə Birləşmiş Ştatlarla Rusiya arasında münasibətlərin daha da gərginləşəcəyini proqnozlaşdırırlar. Çin ilə isə əksinə daha sıx iqtisadi ticari əlaqələr qurulacaq.